Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ADA Universitetinin iki yeni korpusunun açılışında iştirak ediblər. Dövlət başçısı və birinci xanım universitetin kampusunda yerləşən parkda yaradılan şəraitlə də tanış olublar. Bildirilib ki, yeni korpusların inşası 2016 və 2019-cu illər ərzində aparılıb. İstifadəyə verilən korpusların birində ADA Universitetinin dövlət və ictimai münasibətlər, biznes, iqtisadiyyat fakültələri yerləşir. Burada 1500-ə yaxın tələbə, o cümlədən 45 ölkə vətəndaşı təhsil alır.